ümumi cərrah Rəvan Cəfərli açıq və laparoskopik əməliyyatların icrasından, öd daşı xəstəliyi və öd daşlarının müalicə üsulları haqqında bəhs edəcək. İnvaziv kardioloq Rasim Məhrəmovun təqdimatında Sağlam Yaşamaq həftə içi 5 gün ictimai kanalda. Artıq canlı efirdir. İkinci yarım hissəyə start verdik. Başlar başlamaz söz verdiyim kimi D3 vitamin əksikliyində nələr hiss edə bilərsiniz ondan bəhs edeyim. Qısa olaraq deyəcəm. Birincisi, halsızlıq və yorğunluq səbəbi bilinməyən halsızlıqdan bəhs edirəm. Yəni hansısa altda yatan xəstəlikdən bəhs etmirəm. İkinci, əzələ ağrılarının olması. Sanki bir əzginlik hissi altda yatır, amma yenə də bu səbəbsiz əzginlik hissinin olmasıdır. Əslində səbəbi D vitamini çatışmazlığıdır, D3 vitamini, amma altda yatan xəstəlik yoxdur. Digər tərəfdən D vitamini bilirsiniz, bu pandemiya dönəmi başlar başlamaz, elə hər kəs bildi bilmədi mütləq bir D vitamini qəbul edir. Nədən? Çünki şuur altı bilirlər ki, eşidiblər ki, bu bir immunosupresiv, yəni immun sistemi stimulə edən dərman preparatları var. Onların, daha doğrusu preparatlar var. Onların içərisində bu bioloji aktiv maddələr DEVA3 məhz yer alır ki, bu da çox önəmlidir. Bundan mütləq istifadə etmək lazımdır. DEVA3 yağ damlalardır, həm uşaqlarda, həm böyüklərdə, müvafiq dozalarda, həkim təyinatı əsasında hansı müddətdə və hansı dozda qəbul etmək lazımdır, onu öyrənin öncə ona uyğun qəbul edin. Proqramımızın ikinci yarım hissəsində biz nədən danışacaq? Öncə o anonsda var, onu bir daha vurğulayım, xatırlayasınız. Bu, əlimdə tutduğum bizim qaraciyərimizin mulyajıdır. Qaraciyərin mulyajıdır, görürsünüz, qaraciyərdə bənziyir. Və bu qaraciyərin İndi harada yerləşir, ölçüsü və s. Bu haqda mütəxəssis danışacaq. Bu qara ciyərin altında, bax burada, görürsünüz bax, bu kamerada, bəli. Altında gördüyünüz bu öd kisəsi var, öd kisəsi. Bu öd kisəsinin içində daşlar toplanır. Öd daşı xəstəliyi deyirik biz bunun adına. Öd daşı xəstəliyi kimlərdə görülür, hansı əlamətlərlə özünü biruzə verir, necə olur ki, daşlar yaranır, nə etmək lazımdır və s. Bax, öd kisəsində mi yaranır öd, qara ciyərdə mi yaranır? Əgər qara ciyərdə yaranırsa, öd kisəsinin orada vəzifəsi nədən ibarətdir? Kimi suallarımız var və suallarımızı cavablandıracaq mütəxəssisimiz hal-hazırda studiyamızın qonağıdır. Ümumi cərrah Rəvan Cəfərli studiyamızın qonağıdır. Xoş gəlmişsiniz, doktor. Xoş gəldik, doktor. Gəlin belə edək, mən doğru addım atacağım, bunu sizə mən verəcəm. Mən düşünürəm ki, əmin əllərdədir bizim qara ciyərimiz və öd kisəmiz. Öd kisəsi və qara ciyər. Öd kisəsindəki daşlardan danışırıq. Öd daşı xəstəliyi nədir, kimlərdə görülür və özünü necə bir üzə verir? Öd dediyiniz, bayaq dediyiniz kimi... Öd kisəsi qara ciyərin altında yerləşir. Burada göstərdiyimiz qara ciyərin altında yerləşir. Öd daşı qara ciyərdə bəzi toksik maddələr var ki, onları bağırsaq yolu ilə ifraz edir. Yəni, xaric edir. Ondan da əlavə... Buyurun. Çox sağ olun. Daşlar öd kisəsinin içərisində yerləşir. Qara ciyərin altında yerləşən öd kisəsinin içərisində yerləşir. Dediyim kimi, qara ciyər bəzi toksik maddələr var ki, onlar öd yolu ilə, yəni bağırsaq yolu ilə xaric edilir. Onlar əvvəl xolesterol və duzlardan yaranır öd daşları. Bir və ya bir neçə daşlar da yaranır, təbii ki, belə bir şey deyim sizə. Ondan əlavədə bir neçə daşlar, bu bir qum dənəsindən tutmuş, bir qof topuna qədər, yəni böyüklükdə ola bilər. Bu daşlar məsələn... Yəni bir ədəd və ya bir neçə ədəd? Əlbəttə, bir və ya bir neçə ədəd ola bilər. Bu daşlardan ən çox kimlərdə görülür, bunlardan mən bəhs eləmək istəyərəm. Təbii ki, yağlı yemək yerlərdə ən çox görsənir, diabet xəstələrində çox görsənir. Sonra bu, bəzi preparatlardan istifadə edib, riski birdən arıqlayan xəstələrdən çox görsənir. Sonra bəzi preparatlardan istifadə edənlərdə görsənir. Yəni, belə bir də ən çox demək olar ki, 70%, %70 qadınlarda görsənir. 40 yaş üstü qadınlarda ən çox görsənir. Ondan əlbədə bir də... Bu öd kisəsinin funksiyası nədən ibarətdir, doktor? Əslində o daşların orada yaranması və öd kisəsinin bu qədər aktual edən bir problemdir.
Əlbəttə, bayaq dediyim kimi, qaraciyərdə yaranan toksik maddələr var ki, onları öd yolu ilə, yəni ödün bağırsaq yolu ilə ifraz edir. Yəni xaric edir, belə deyək də. Ondan əlavədə nə işə yarayır, bunu da mən sizə deyim. 24 saat həzmə məsələn köməklik eləyir. Ondan əlavə, bir də məsələn, öd daşı nələrdən çox yarana bilər, onu da mən sizə vurğulayım. Bilirubin çox olduqda. Bilirubin nədir? Qırmızı qan hüceyrələrini, özündə ifraz elətdiyi üçün belə maddələr yaranır. Yəni, öd yaranır qaraciyərdə, öd hissəsi isə bir rezervuar funksiyasını daşıyır sadəcə. Və orada, belə deyək də, öd qalığı, öd kisəsinin tam boşalmamasından mı, orada qatılıqdan mı yaranır? Qatlaşma yaradır orada. Təbii ki, tam boşaldılmazsa əgər, orada qatlaşma yaradır. Ondan əlbədə başqa böyük problemlər yarada bilər. Bunlarda, məsəl üçün, əlamətləri nə ola bilər? Onu da mən sizə deyim. Bəzi pasiyyətlərimiz var ki, gəlir yanımızdan, bizə müraciət edir. Onlarda sağ çiyinlərin arasında ağrılar, ürək bulandısı, qusma, belə sonra ondan əlavə sağ kürək nahiyəsində ağrılar. Yəni, bunlar olduqda həkimə müraciət eləmək lazımdır. Gəlirlər, müraciət edirlər. Hətta bunların bir irəlilənmiş forması da var. Onu da mən sizə deyim. Dəri və gözdə ağlı qışlarının altında sarılıqlar, yəni sarımtınlar olur. Bu cür sarılığa keçirilir. Bunlar ücə o dərəcədə ola bilir ki, xəstədə ağrıdan dözülməz ağrılar olur. Hətta elə bir pasiyentlər elə bir vəziyyətə gəlir ki, rahat bir şəkildə bir pozisiyonda otura bilmir. Pozisiyonda otura bilmirlər. Ondan əlavədə mən nəyə vurğulamaq istəyirəm? Bu yaxınlarda hətta bir ay olar bəlkə də bundan qabaq bir xəstəmiz var idi. Yaxınlaşdı, gəldi bizə müraciət elədi. Bu xəstədə belə bir problem var idi, çox geyişdirilmişdi. Hətta bəzi preparatlardan istifadə eləmişdi, yəni dərmanlardan istifadə eləmişdi. Bu dərmanlara heç bir xeyir görməmişdi. Nəyə görə? Çünki bu dərmanlar düzdür, öd daşı əridə bilər bəzi hallarda. Amma bu aylarla, illərlə də çəkə bilər. Yəni bunu da vurğulayım. Amma tam bir çözüm deyil. Yəni bunun tam bir çözüm olması, yəni kisə ilə bərabər öd daşlarının hamısı cərrahi üsullə götürülmək lazımdır. Yəni, öd kisəsi daxilində yerləşən daşın götürülməsi mümkün deyil, öd kisəsi ilə bərabər xaric olmalıdır. Nədən? Çünki təkrar yaranmaq kimi, rezidiv yaranmaq ehtimal var. Öd kisəsi artıq zədələnib, xəstədir. Belə deyək, burada bir məqam var. Mən istəyərdim tamaşaçıların hər halda əslində, mən həkim olmama baxmayaraq, kənardan bir izləyici kimi, tibbi təhsil olmayan insanların sualı nə ola bilər deyə düşünürəm. Elə insanlar var ki, ultrasəs müayinəsindən gediblər və onların ultrasəs müayinəsinin nəticəsində yazıb ki, konkrementlər var, öd kisəsində daş var və ya daşlar var. Amma heç bir belə bir xüsusi şikayəti yoxdur. Bu təsadüfən ortaya çıxıb. Elə insan var ki, o ağrıdan, ağrının şiddətindən onsuz da həkimə müraciət etmək yox, həkimə onu aparırlar. Çox şiddətli ağrılar var. İndi o simptomlardan da siz danışanda bu məsələyə gələcəyik biz. Və siz də cərrahi müalicəni tövsiyə etdiniz, dediniz əməliyyat olunmalıdır. Bizi izləyən bir çox insanda öd kisəsində daş var, amma o, belə deyək, hal-hazırda heç bir şikayəti yoxdur. Onlar da əməliyyat olunmalıdırlarmı? Əlbəttə, o dediyim kimi, daşın böyüklüyünə baxır. Bayaq dediyim kimi, bir qum dənəsindən tutmuş, bir qof topuna qədər böyüklükdə ola bilir. Yəni, bəzi pasiyentlərdə öd daşı olsa belə, yəni ağrılar görsənmir, amma yenə də bunu vaxtında müalicə eləmək lazımdır, yəni müalicə necə? Yəni, axır əvvəl bunu cərrahi üsula götürmək lazımdır. Yəni, mən məsləhət görərəm ki, əgər öddə daş varsa, çox geyişdirmədən, çox böyük problemlər olmadan cərrahi üsulda, yəni əməliyyatla götürmək lazımdır. Yəni, gözləməsində ki, o ağrılı hissə gəlsin. Ola bilsin ki, heç vaxt ağrımasın, elə orada lal şəkilində qalsın. Yox, təbii ki, bir vaxtdan sonra orada daş yavaş-yavaş böyüyür, istər-istəməz öz kisəsini dəlməyə başlayır, orada ücəyə qarın iltabı prosesi başlayır. Öd axarına düşərsə, yenə də... Əgər çiçik daşlar varsa, öd axarına düşərsə, orada ücəyə tamam böyük problemlər yarada bilər.
Ağrı o zaman. Deməli, daşın yerləşdiyi lokalizasiya orada önəmlidir. Yəni, öd daşı olduğu yerdə zaten infeksiya vardır. Yəni, infeksiya olan yerdə qarın iltihabı yəni baş verir. Deşir orada kisəni və ora başlayır qarın iltihabı, iltihab yaranmağa. Spike, yəni bitişmələr biz deyirik buna. Belə orada dillə desə, onlar başlayır yaranmağa, üzə başlayır böyük-böyük problemlər yaratmağa. Onu da gec gətirirlər, həkimə gec müraciət edirlər. Əməliyyat müddəti, məsələn, laparoskopik, yəni qapalı əməliyyat deyək, biz lazerlə orada dillə desək, əməliyyat vaxtı 1 saat 40 dəqiqə, hətta elə olur ki, 35 dəqiqə. Yəni, kiçik dəliklərdən daxil olub, xaric etmək mümkündür. Əlbəttə, 35 dəqiqə, 40 dəqiqə yəni müddətinə götürülürsə, bu formalarda istər-istəməz həm həkim üçün, həm pasiyon üçün, yəni həm də əməliyyatın vaxtı biraz çətinləşir və uzanır. Belə, suallarınız varsa, dəyərli tamaşaçılarımız, 430-83-11 telefon nömrəsinə zəng edin, sualları səsləndirin. Birbaşa efirə də səsləndirə bilərsiniz, bizim əməkdaşlarımız cavab verəcək, o sualı verərsiniz, onlar da mənə buradan yönləndirəcəklər, mən də səsləndirəcəm. Bu da mümkündür. Amma önəmli olan məsələ ondan ibarətdir ki, öd daşı xəstəliyi o qədər çox geniş yayılmış bir xəstəliklər qrupuna aiddir ki, və siz mövzunun əvvəlində yağlı yeyən insanlardan danışdınız. Bizim özəlliklə qış mövsümündə bizim mətbəximiz ümumiyyətlə yağlı yeməklərlə zəngindir, kalorili yeməklərlə zəngindir. Biz hər dəfə də bunu günahlandırırıq. Mən işin bir tərəfini deyəndə digər tərəfini de deməliyəm. Mətbəximizin belə zəngin olması, yağlı olması, kalorili olması o anlama gəlmir ki, biz elə bunun hamısını masaya nə qoyulur, hamısını yeyək. Bu da var işin içində. Yəni, biz qədərimizi bilsək, məncə daha yaxşı olar və o dadlardan, o təamlardan qəbul etmək, o demək deyil ki, bütün biz oradan durandan sonra artıq biz təngi nəfəs olmalıyıq. Sonra da deyirik ki, yağlı yedim, yeməkdən oldu. Yeməkdən olmadı, ac gözlükdən oldu, belə deyim də. Yağlı qidalanmalıdan yox, ac gözlük, belə deyək, orada bir rol oynayır. Düzgün qidalanmaq lazımdır. Bəli, düzgün qidalanmaq lazımdır. Gəlin, siz əməliyyatdan bəhs etdiniz, biraz daha ondan bəhs edək. 35 dəqiqə təxmini ortalama əməliyyatın müddətindən dediniz. Əməliyyat hazırlığı necə gedir, əməliyyat necə keçir, əməliyyatdan sonraki dönəmdə insanlar düşünürlər ki, yaxşı, mənim indi ötküsəm yoxdur, həyatımda nə dəyişdi? Yəni, daha öncə insan orqanizmində lazımsız heç nə yoxdur. Xaric olduysa, hansı tövsiyələriniz olur? Yəni, əməliyyat öncəsi, əməliyyat və əməliyyat sonrası. Əməliyyat öncəsi təbii ki, xəstə hazırlanır, əməliyyat paketindən keçirək, ürəyindən tutmuş, ürəyini eho edirlər, ürəyindən tutmuş bütün qan analizləri hamısı yoxlanır. Ondan sonra təbii ki, əməliyyata götürülür. Əməliyyat 35 dəqiqə, bir açıq üsulla dediyimiz bir əməliyyat növü var, bir də laparoskopik, yəni qapalı üsulla əməliyyat növümüz var, iki üsulla. İndiki, belə deyim, indiki dövrdə hal-hazırki vaxtda laparoskopik üsula daha çox önəm verirlər, yəni qapalı əməliyyata daha çox önəm verirlər. Daha az travmatikdir. Daha az travmatikdir və ondan da əlavə xanımlarımız, belə deyim sizə, daha çox estetik önəm verdiyi üçün yəni, o üsulu daha çox seçirlər ki, orada yara izi çox görsənməsin. Və təbii ki, bu daha yaxşı bir şeydir. Ondan əlavə də belə bir söz deyim mən sizə, 35 dəqiqə, 40 dəqiqə təbii ki, dediyim kimi çəkir. Elə əməliyyatlar var ki, təbii ki, əməliyyatın gedişatından çox şey asılıdır, orada uzadıla bilər. Yəni, bitişmələr ola bilər, qarın divarına, onları ayırırsan, o özü tamam başqa bir, deyək, ikinci bir əməliyyat kimi sayılır. Onun üçün vaxt uzadılır. Əməliyyatdan sonra da təbii ki, pasientlərimiz özlərini qorumalıdırlar, yağlı yeməlidirlər ən birinci. Yağlı yeməlidirlər, biraz kilolarına fikir verməlidirlər, ya çox kök olmalıdırlar. Sonra şəkər xəstələri biraz şəkər diabetlərini qorumalıdırlar, sonra gündəlik yürüyüş eləməlidirlər. Amma əməliyyatdan sonra bunu da mən deyim, bəzi pasientlərimiz var, sual verirlər ki, bizdə nə dəyişikliklər olacaqdır, nə dəyişikliklər olmayacaqdır. Yəni, belə dəyişiklik, heç bir dəyişiklik olmayacaq, normal həyatlarına devam edəcəklər. Sadəcə əməliyyatdan bir 15 gün, 20 gün, 1 ay ən azından özlərini gözləməlidirlər də. Yəni, bir aydan sonra normal həyatlarına devam edirlər. Nəzərə alsaq ki, mən bunu söyləyim, siz əgər yanlış söyləsən düzəldin. Nəzərə alsaq ki, öt
o yağların parçalanması üçün öt qaraciyərdə sintez olunur. Öt kisəsi isə o rezervuar funksiyasındadır. Ora bir miqdar öt mütləq əlavə olunur ki, siz yağlı qidalandığınız zaman normal o qaraciyərdən axan o öt kifayət etmədiyi zaman öt kisəsindəki öt küllü miqdarda həcmdə, millilitrdə ora əlavə olunur. 12 barmaq bağırsağa və orada artıq o parçalanma həzm prosesi getmiş olsun. Əgər öt kisəsi yoxdursa, o rezervuar yoxdur və biz sadəcə qaraciyərdən axan o ötlə bağlı. Ona görə biz yağlı uzanır. Yediyimiz zaman həzm prosesi də bir problem meydana gəlir. Bəli. Bu məsələdir. Yoxsa ki, əlbəttə artıq deyil, öt kisəsi, orqanizmə, qaşımız belə funksiyası var. Çox insan soruşur, qaşın funksiyası görüntüdür, estetikdirmi? Deyil. Alnımızdan axan tərin qarşısını alır. Bizim əslində qalsa bu öt kisəsi ilə bağlı tamaşaçılarımızın çox sayılı suallarımız gəlmişdi Instagram ünvanımıza. O sualları indi mənə xatırlayıram. Suallar çox maraqlı idi. Şəkər xəstəsi, məsələn, şəkərli diabetdən əziyyət çəkirəm, artıq çəkir, metabolik sindrom var. Burada əməliyyat qorxuludurmu, yəni şikayəti yoxdur hal-hazırda. Məsələn, məndə yara bitişməsi ilə bağlı problem var deyən tamaşaçımız var idi. Məsələn, Instagram ünvanımıza yazmışdı. Biri bu. Digəri isə, deməli, qan durulucu dərman preparatı məcburi olaraq qəbul edən deməli, tamaşaçımızdır. O da yazmışdı ki, əməliyyat məsələsində bağlı tərəddüd, qanaxma ehtimalı varmı? Ümumiyyətlə, ağırlaşmalar ola bilərmi? Təbii ki, əlbəttə, bütün əməliyyatlarda olur. Tək öd əməliyyatında deyil, bütün əməliyyatlarda ola bilər ağırlaşmalar. Ondan əvvədə bayaq siz bir şey etmişsiniz ki, qan durulaşması dərmanlardan istifadə problem olar mı, olmaz mı? Təbii ki, əlbəttə, əməliyyatdan sonra o böyük bir problemlərə yaradır. Onun üçün biz əməliyyatdan öncə xəstəni müayinə edirik. Müayinədə əgər o bəzi dərmanlar var ki, onlar qan durulur, o dərmanlardan istifadəsini bir həftə qabaq, 5 gün öncə, 1 həftə qabaq demək olar ki, biz dayandırırıq. Ondan sonra əməliyyata götürüb və əməliyyatını icra edirik. Bir tamaşaçımız sual verib ki, öt kisəsində daş var, onun hansı öd qovucu dərman preparatları ilə biz onu qovub çıxarda bilirik mi? Aha, belə bir söz deyim mən. O, bəzi pasiyentlərimiz var, gəlirlər bayaq da dediyim kimi yaxın müraciət edirlər ki, doktor mənə əməliyyat eləməyə ehtiyac yoxdur, mənə dərman yaz, çıxım, gedim, belə lor dillə desək. Yox, biz elə düşündüyümüz kimi deyil, çünki nəyə görə? O preparatlar bir ay, iki ay, hətta illərlə belə qəbul eləsələr, bəli, orada əriyə bilər öd daşı. Amma dediyim ki, bu kəsin bir sözüm deyil. Çünki istər istəməz yerinə yaranır orada və əməliyyata ehtiyac olunur. Yəni, o preparatları ağırlaşmış formalarda istifadə edirlər və ondan sonra əməliyyata götürürlər. Şəkər xəstələrində necə? Şəkər xəstələrində, belə bir söz deyim mən sizə. Şəkər xəstələrində əvvəlcə xəstənin şəkərini yoxlayırlar, onun miqdarını yoxlayırlar. Bir müddət, haradasa bir 10 gün, 15 gün ona nəzər elədikdən sonra əməliyyata götürüb, əməliyyatı icra edirlər. O xəstələrdə daha çox, ən çox laparoskopik üsulla, yəni qapalı üsulla olunsa daha yaxşı olar. Çünki kəsiklər nə qədər balaca olsa, o qədər də açıq sahə olmayacaq. Və belə deyim ki, tez sağalacaqdır xəstə. Görüntülər var idi, öt kisəsindən çox sayda daş xaric olunmuşdu. Hətta onlar bir ovuca sığacaq qədər daş. Düşünürsən ki, bu insan necə olub? Bu qədər mi? Yəni, özünə bir gənə olmaq olar. Bir ovuc, o belə bildiyiniz, daşla gəzəm. Hətta belə bir... Öt daşlarının bir-birindən fərqi varmı? Yəni, demək istəyirəm, onlar eyni xassəlidirlərmi? Deyək ki, böyrəkdə daşlar fərqli etiyologiyalıdır. Böyrəkdə daşlar dediniz, yadıma bir xeyl axmından qabaq gələn bir pasiyentim yadıma düşdü. Gəldi, dedi, doktor, mənim böyrəyimdə daş var idi, onu qırılma yöntəmi ilə, belə deyək də, bəzi üsullarla qırıldı və sitik vasitəsində xaric olundu. Bunu da belə eləmək olarmı o üsullarla?
Xeyr, çünki bəzi üsullar var, vardır ki, böyrəkdə, böyrək daşlarında istifadə olunur. Amma o üsullardan ödün quruluşu, anatomik quruluşu fərqli olduğu üçün istifadə olunmur. O xırda, o xırda daşlar əgər kanala düşərsə, belə deyim mən sizə, kanala düşərsə, öd yollarına düşərsə, böyük problemlər yaradı. Bu böyük problemlər düzdür, açıq əməliyyatda istifadə edəcəyimiz bəzi üsullar var ki, onunla da götürə bilərik. Amma günümüzdə bəzi RCP deyilən bir əməliyyat növü vardır ki, onunla təbii ki, o daş orada qırılır və götürülür. Onunla bərabər ikinci əməliyyat kimi də özün kisə ilə bərabər o kisənin içində olan daşları götürür. Yəni, öt axarından gələn, öt kanalından 12 parmaq bağırsaq açılan hissəyə tam tərsindən 12 parmaq bağırsaqdan girib, aha, bəli, yuxarıya kanala doğru getmək və daşları orada qırıb götürmək. RCP dediyimiz prosedur bundan ibarətdir. Bu ara bir məsələ də var, yaş məsələsi, yaş faktoru. Kimlərdə görürlər dedik, amma burada bir yaş qrupunu da vurğulayaq. Çünki mən gənc insanlarda da bunu görmüşəm. Əslində, yaxın bir dostumda bu yaxın zamanlarda öd daşı xəstəliyinə hətta çox kəskin ağrı ilə getdi. Dediyiniz kimi, qapalı əməliyyat üsulu ilə əməliyyat olundu və öd kisəsi xaric olundu. Bu insan 1982 təvəllüdlü idi. Amma dediyiniz kimi xanımlarda və yaşlı insanlarda demək olar ki, daha çox rast gəlinir. Demək ki, burada yaş faktorunun bir o qədər önəmi sanki yoxdur kimi gəlir. Yaş faktorunun belə bir önəmi yoxdur ki, dediyim ki, 40 yaş üstündəki insanlarda daha çox rast gəlinir. Hətta xanımlarda... 40 yaşın hikməti. Bəli. 40 yaşın hikməti məsələsi. Əlbəttə. Düzdür, 24 yaş, 25 yaş, gənc pasiyyətlərdə də bəzən görülür, təbii ki. Yəni, bu görülən bir şeydir. Ümumiyyətlə, günümüzün ən böyük problemlərindən biri də bu öd daşı. O da dediyim kimi, düzgün qidalanmamaqdan əmələ gəlir. Yəni, amma 40 yaşdan sonra pasiyyətlərimiz, belə deyim sizə, daha çox fikir vermirlər, yürüyüş eləmirlər, yeməklərini, yağlı yeməklər yeyirlər, düzgün qidalanmırlar. Onlarda daha çox olur belə şeylər. Onun üçün onlarda daha çox görsənir. Bir də ən çox qadınlarda çox görsənir, xanımlarda çox görsənir. O da 40 yaş üstündə dediyim kimi. Həyat tərzində nələr dəyişmək lazımdır? Yəni, qidalanma məsələsini qoyduq bir kənara, orada artıq yağlı qidalardan söhbət getdi. Həyat tərzində belə deyim mən sizə, günlük idmanla məşğul olmaq lazımdır təbii ki. Qidalanmaqdan əlavə, tək qidalanmaqla yəni, olmur bunlar. Yəni, düzgün gündə bir saat yürüyüş eləmək lazımdır. Günə ən azından 2 litrə su içmək lazımdır. Ondan əlavə, düzgün vaxtı-vaxtında yatmaq lazımdır. Məsəl üçün, ən azından 7 saat, 8 saat yuxu rejimi olmalıdır ki, çünki yuxu rejimi belə, belə problemləri rast gətirə bilir. Belə, əslinə qalsa, öd daşı xəstəliyi ilə bağlı əziyyət çəkən insanların sayı o qədərdir ki, mən bu keçən dəfə ki, bir pasiyentimiz vardı, artıq əməliyyat olundu, Allah şəfa versin, peritonit olunmuşdu onda artıq. Yəqin siz az öncə dediyiniz qanun məsələdir. Qanun iltihabı, bəli. Çünki peritonit nədir, mən belə bir söz deyim sizə. Orada pasiyent çox gedişir və daşlar böyüyür, istər-istəməz ki, səni sizə də dəliyə mələ gətirir və orada qarın iltihabı baş verir. Və o, daha bir irəlləmiş formasıdır. Hətta onun ağrıları elə bir ağrılardır ki, bayaq dediyim kimi, xəstə düzgün pozisiyada otura bilmir, çox narahat. Məcburi vəziyyətdə olur. Əlbəttə, çox problemlər olur. Sağ kürəyində dözülməz ağrılar olur. Ondan sonra istilik, yəni qızdırma deyək də biz. Qızdırma və ondan bərabər titrətmə, əlbəttə titrətmə, belə problemlər çayılır. Necə diferensiasiya etmək olar öd daşı xəstəliyinin əlamətlərini, digərlərini? Məsələn, sağ kürək nahiyəsində ağrının olması orada paravertebral sinirə bağlı da ola bilər, əzələ ağrısına da bağlı ola bilər. Yəni, necə insanlar bilsinə ki, burada öd daşını mütləq düşünək və bu istiqamətdə müayinə olunaq? Təbii ki, bayaq dediyim kimi, sağ kürək nahiyəsində əgər ağrı olarsa, qarın nahiyəsində, qarın üst nahiyəsində əgər ağrı olarsa, kusmadı, ürək bulantısı belə bir şey olarsa, onda həkimə müraciət etmək lazımdır və onda öd daşından şübhələnmək lazımdır.
Ve istiyordum tövsiyelerinizi eşidek yekunda tamaşaçılarımız için. Ben tamaşaçılarımız için, pasiyentlerimiz için ne tövsiye ederim? Vaxtı vaxtında həkime gelmek, vaxtı düzgün qidalanmak, hayat rejimini düzgün rejimi olması, düzgün yuxu rejiminin olması, bunları mən məsləhət görürəm. Və vaxtı vaxtında dediğim kimi həkimə müraciət etmeleri, en balaca bir ağrıda belə gəlib yoxlamalarını məsləhət görürəm. Belə, əslində qalsa özümüzə diqqətli olaq anlamını verir. Təşəkkür edirəm sizə, minnətdaram. Və düşünürəm ki, doktor, bu mövzu kifayət qədər aktualdır və hər zaman da aktual qalacaq, mən deyim. Çünki bu qidalanma məsələsi, stres, gərginlik, həyat tərzindəki fərqli yanaşmalar, bunlar öt kisəsində olan o qatılığın yaranması və neçə insan var ki, ümumiyyətlə, öt kisəsini gedir və xəbəri var ki, öt kisəsində vəziyyət nə yerdədir. Yəni, səhər evdən çıxanda bir öt kisəmizi düşünürük mü? Məncə, yox. Mən düşünürəm ki, buna diqqətli olmaq lazımdır. Studiyamızın qonağı Ümumi Cərrah Rəvan Cəfərli idi və biz bir proqramın daha yekununa gəldik. Sabahki verilişin anonsunu izləməyi unutmayın. Sabah edin.